Ermənistan Azərbaycana hərbi təcavüzü nəticəsində ölkəmizə və xalqımıza qarşı çoxsaylı cinayətlər, o cümlədən sülh və insanlıq əleyhinə cinayətlər, müharibə cinayətləri, terrorçuluğun maliyyələşdirilməsi, muzluluq və digər cinayətlər törətməkdə təqsirli bilinən 15 nəfər Ermənistan vətəndaşı, o cümlədən Aray Karutunyan, David İşxanyan, David Babayan, David Manukyan və digərləri barələrində olan məhkəmə hökmündən verdikləri apellyasiya şikayəti üzrə iş icraata götürülür və həmin işə hazırda Bakı Apellyasiya Məhkəməsində hakim Elmar Rəhimovun sədrliyi ilə baxılır. Xatırladaq ki, təqsirləndirilən şəxslərin barəsində olan işə əvvəlcə Bakı Hərbi Məhkəməsində baxılmışdı. Bir ildən çox bir müddətdə məhkəmə istintaqı aparıldı. Həmin məhkəmə istintaqında subutlar, faktlar hamısı araşdırıldıqdan sonra məhkəmənin hökmü çıxarıldı və məhkəmənin hökmünə əsasən Aray Karutunyan, Lyova Mnasakanyan, eyni zamanda David Babayan, David İşxanyan və David Manukyan ömürlük azadlıqdan məhrum olundular. Həmçinin məhkəmənin hökmü ilə Arkadi Qukasyan və Bako Sakyan 20 il müddətinə azadlıqdan məhrum olundular. Digər şəxslər isə müvafiq olaraq 19, 18, 17, 16 il müddətinə azadlıqdan məhrum olundular. Hazırda proses başlayıb, apellyasiya şikayəti üzrə icraata götürülmüş işə baxılır